Ərzaqlıq kartof məhsulunda karantin tətbiq edilən orqanizm aşkar olunub. Qida təhlükəsizliyi agentliyinin müfəttişləri tərəfindən məhsuldan nümunələr götürülərək qida təhlükəsizliyi institutunun müvafiq laboratoriyasına təqdim edilib. Muayenələr nəticəsində məhsul partiyasında kartof yumrularında halqavari bakterial çürümə aşkar olunub. Aşkar edilmiş faktla bağlı məhsulun məhf edilməsi, zərərsizləşdirilməsi, geri qaytarılmasına dair qanunvericiliyə uyğun müvafiq tədbirlər görülür.